İnnəllə-l-muʼminūna-llədzīna izə-zəkərə-llāhu wajilat qulūbuhum Deməli, sual verirlər ki, bir nəfərin qohumu xristiyan olub, ölkəni tərk edəndən sonra gedib xarizdə xristianlara qoşulub və onlarla bir yerdədir və onun yaxın bir qohumudur. Kiminsə bacısı ola bilər, kiminsə qardaşı ola bilər, kimsə başqa bir yaxın qohumu ola bilər, fərq etməz. Və soruşurlar ki, bu insan ona ürəyi yanır, canı yanır, istəyir ki, onunla bir əlaqə qursun və ya hətta onu onunla hansı şərtlərlə əlaqə qura bilər. Bu xristiyan olub artıq. Və neynəsin bu insan? Belə bir sual göndəriblər. Bismillah, elhamdülillah, və salat və salamə ala rasulillah, amma ba'd. Xülasə odur ki, bu məsələdə Təbii ki, təfsilat var, amma xülasə odur ki, insan xristian və yəhudiləri özünə dost tuta bilməz. Ən yaxın qohumları olsa belə, onlarla möminlərlə dostluq etdiyi kimi, möminlərlə yaxın olduğu kimi yaxın ola bilməz. Çünki əsas yaxınlıq, dostluq iman üzərindədir. Digər insanlarla ümumi insani münasibətlər ola bilər. İnsani münasibətlərdən söhbətə gelməyir, bazara gedirsən, dükana gedirsən, məsələn, Əxaricdə yaşayırsan bir ölkədə, xristianlar yaşayan bir ölkədir. Gedirsən dükana, müəyyən onların salamlaşma qaydaları var, sənin qarşılıqlılar və s.ə. sənə onlarla ticarət edirsən və s.ə. gedirsən, ərzaq alırsan və s.ə. amma söhbət ondan gedir ki, bu münasibət möminlərlə olduğu kimi olmalıdı, yoxsa ümumi münasibət, insani münasibət çərçivəsində çərçivəsi ilə kifayətlənməlidir. Təbii ki, möminlərlə olan dostluq kimi ola bilməz və Allah Taala bundan çəkindirir. Allah Taala Quran-Kərimdə buyurur ki: əmanu, "Ey iman gətirənlər! Kafirləri möminlərin əvəzinə övlüyə bilməsiniz." Ey iman gətirənlər, möminləri qoyub kafirləri özünüzə dost tutmayın. "Ə turidun an tec'alu lillahi alaykum sultana mubina?" Yoxsa Allaha öz əleyhinizə açıq-aydın bir dəlil mi vermək istəyirsiniz? Bu barədə açıq-aydın ayələr çoxdur, əziz müsəlmanlar. Allah Taala səkindirir kəfirlərlə dostluq etməkdən. Xristiyan və Yahudilər də bura daxildir. Necə ki Allah Taala başqa bir ayədə buyurur: "Yey eyillərinə əmənulə tətəxizul yəhudə və nnəsarə əuliya, bə'dhum əuliya min bə'd. Bə'dhum əuliya və bə'd. Və men yətəvalləhum" Və men yətwəllahum minkum fa innəhu minhum. İnəllaha la yəhtiqqəl qawməz zəlimin. Allah, Allah təala buyurur ki, ey iman gətirənlər, Yahudiləri və Xristianları dost tutmayın. Onlar bir-birinin dostudurlar. Sizlərdən kim onları özünə dost tutarsa, o da onlardandır. Allah zalım adamları doğru yola yönəltməz. Və bu haqqda ayələr çoxdur, əziz müsəlmanlar. Allah təala bir neçə Quran cəmdəki ayələrdə Onlarla dostluq etməkdən çəkindirir və möminləri özümüzə dost tutmağı buyurur. Həmin başqa ayədə Allah təala buyurur ki: "Əllədin hayyat ta'tidun al-kafirin awliya'a min dunil mu'minin eybtagun 'indahumul izzata fa innal izzata lillahi jami'a." Allah təala buyurur ki, möminləri qoyub kafirləri özlərinə dost tutanlar gücü və əzəməti onlarda maxtarlarlar. Halbuki qüvvət və əzəmət tamamilə Allah'a məxsusdur. Və təbii ki, ə, insani münasibətlər, insan münasib münasibətlər dedik ki, ümumi bəşəri əlaqələrdə problem yoxdur, lakin dost tutmağa gəldikdə insan yalnız möminləri özünə dost tutmalıdır, fərq yoxdur. Ə, yəni bu müsəlman olmayanlar, yahudi və xristianlar, yəni bu dini qəbul edənlər sonradan olsun, xüsusən də sualda deyilən kimi, bu cür insanlara ən yaxın qohumlar olsa belə münasibət əmon münasibət olur, yaxı münasibət olmur və bu cür insanlar nə edə bilər? Yəni bunları islama dəvət üçün münasibət qurmaq olar. İslama dəvət üçün onlara İslamı haqqı çatdırmaq üçün. Müsəlmana qadağan olunan kafirlərlə dostluq etməyə görəsən nə daxildir? Belə bir sual olsa, yəni əgər Desə ki, mən onları Allah yoluna dəvət etsəm. Bu da ora daxil deyilik, alinlər deyirlər ki, xeyr, bu ora daxil deyil. Yəni sən Allaha, İslam'a dəvət eləmək istəyirsənsə, bu ora daxil deyil. Əgər sən onları yalnız İslam'a dəvət etmək üçün əlaqə qursan, bunda problem yoxdur inşallah. Amma dəvət edirəm deyib başqa mövzulara girsən, onlara sevgi, məhəbbət bəsləsən, lazımandan çox əlaqə qursan ki, hansı ki bu dostluq dostluğu gərəkdir, onlara çox yaxın olsan, bu problemdir. Yahudilə hüristiyanları sevmək, müsəlmanlara qarşı onlara yardım etmək bütün dəlillərlə ittifaqla qadağandır. Onları islama dəvət etmək üçün onlara qarışmaqda problem yoxdur. Onların məclislərinə heyranlıq və sevgi bəsləyənlərdə bəsləsən, yəni bunu etmədən, sevgi bəsləmədən onların yanına gedib onlara haqqı çatdırmaq və islama dəvət etməkdə inşallah bir problem yoxdur. والله أعلم الله تهدد الجنودير وصلى الله على نبينا محمد وعلى آله وصحبه أجمعين.